Çininin səhiyyə məsələləri üzrə Dövlət Komitəsi Pekin şəhərində COVID-19 virusuna yoluxan xəstələrin hər gün azaldığını qeyd edib. Big Az axşam az istinadən xəbər verir ki, virusun mərkəzi olan ölkədə indiyə qədər 81.093 yoluxma halı qeydə alınıb. Onlardan 72.703 nəfəri artıq koronavirusa qalib gəlib və Xəstəxanalardan evə buraxılıb. Bu isə ümumiyyətlə infeksiyaya yoluxmuş şəxslərin 89.65%-ni təşkil edir. Qeyd edək ki, xəstələrin ən çox hissəsi Wuhan şəhərinin yerləşdiyi Hubei əyalətinin payına düşmüşdü. Orada 67800 yoluxma halı qeydə alınmışdı. Hakim dairələr hesab edir ki, virus təhlükəsi ciddi dərəcədə azalıb. Buna görə də Aprel ayının 8-də Wuhan-da fövqəladə vəziyyət ləğv ediləcək. Sakinlərin sərbəst hərəkətinə icazə veriləcək.